Yangi Ariq 24 kanali. Yangi Ariq 24 kanali. Assalomu alaykum. Assalomu alaykum, hurmatli yurtdoshlar, hurmatli obunachilar. Yangi Ariq 24 ning doimiy kuzatuvchilari. Bugun Yangi Ariq tumani xalq tili bilan aytilganda Urganch yo'li, ya'ni Mazali quyi xalq tili bilan tushuntiramiz. Ki orientirnam adresdan to'liqroq tushuntiramiz. Qaranglar, bu yo'limiz hozir Urganch yo'li. Bundan az çıkıp çepe gitmedi olmasak Mazali quyi tarafa gitmemiz, yani kuruq tarafa gitmemiz. Ona gitmedi olmasak Zaprabka taraf, Urganch tarafa gitmemiz. Hazır toluqraq çöntürəmiz və şurada köçməsi mülkünü göstərəmiz sizlərə dostlar. 5 sotik, yani 500 kvadrat köçməsi mülk var. Nəçədə aynən bir də nauklaman desəniz də hüccətində hiç qandayın mamması yox. Ustaxanamı, Yakıb Amatabül, Dökanımı, Kulasına okulaman deseniz de aynen şu çay, şu yer sizler için kolay. İnanımda yolun eteğindeki bakça, köpçelik bilədi. İnanımda orijinal zaprapka, birinci zaprapka desə köpçelik bilədi. Şu zaprapka bakçanın arka tarafında caylaşkan dostlar. Doluqraq videonu devamında görsətəmiz dostlar. Birimiz 500 kvadrat, yani 5 sotik dostlar satıladı. Noturar hüccəti bemalol özlərinizin planlarınız boyunca çalışlarınız mümkün buladı. Hazır belli malxan ətik qoydular ilə. Narxlarına gələdə olmasaq dostlar, hazır narxlarla danışdırıb ötəmiz. Pəstə telefon nömrələri buladı. Joyni özünü Egedən satıb alışlarınız mümkün buladı. Ortada heç qanday alıb satar. Yəni ki, vasitəçi faydalanıcı yox dostlar. Prəmo Egə bilən gəpləşəsilə Egedən satıb alasla dostlar. Bir de kommunal gələrə gələdi olmasa, kommunal gələdi olmamma yox. Yine gördürgalarınız neyi tok gəlib durdu. Qazba, internet, içimlik suğu, xulas, əmmə şərt şəraitlə ba. Hazır narxlandan sonra bunu aytamırız. Bu nereden nereye doğum bu? Bu, bana işi salvadan. İşi paksadan, aşı salvadan teyinə doğum, doğru mu? Xulas, dostlar, gördürgalarınız deyin, bu paksanın muşu. Başlanışı şundan tutadıdan doğraşı toplu teynadona gəm bu dostlar. 500 kvadrat, yəni 5 sotik. Narxına gələdi onu bolsaq 125 milyon gəliş elədi dostlar. Pəstək telefon nömrələrə telefon urub gəpləşləriz mümkün oladı. Telefon nömrələrindən EGS-in nömrələri BEM-aları özəriz gəpləşləriz mümkün oladı. Telefon nömrəniz neçədir? 95-lik 767 24 27'den BEM-aları telefon vurup WhatsApp telegramlarımız var. Görüşleriz mümkün buladı. İna çüntüredon bozam sıramını çöredon. Tak. İşi paksa bosa gerek hein? İşi paksanın doğrusu ina. Şimdi de bir alt tarafı şu toklu hudutu buladan mı dostlar? İkisinin ortasında məlum miqdarda zay kalışı gerek. İna şu paksadan Şöyledim, elde sayın bunda yine. Ortasında, ikisinin ortasında pajarını hotam kaladık yan bunda. Kulas dostlar, bir de yine okulamanda seyizlerim zor, kolay. Salmaya tutturdu, sulaya tutturdu. Kommunal kerede esnet fötemiz hiç kanday muamma yok. Yenge Ariq tümenin merkezi. No mahallede baytılar bir. Dostluk mahallesi. Yenge Ariq tümeninde halk tılı baytırdan da Orcan yolu. Bunda yine bakça, bakçanın arka tarafı. Bir indi emin deyip karanında ama naturalını turara özgertip durup cay satan mı oladı bana? Bir sotikem kişiye ne sakı? Cay satan mı oladı dostlar? Hem naturalını özünden faydalansanızlar mı oladı? Yani bir garaj mı, dükkan mı etip durup faydalansanız? Bir de dükkan yok ha, devrekte işte. Dükkanı temen deseyizler, polunu şu elat örgenedi. Ulas özəliz planlaşdıq görəsə, pəstək telefon nömrələrə telefon vurub, narxı 125 milyon qayıtıb bərilədi. Kimədir qızıq buladı onun bosa, BEM-aları gəlib görüşləri mümkün buladı. Hazır videonun axırında aytıb ötkərimizdən polni adresdən çüntürüb ötəmiz. Variant var mı? Barter, ikiləmti mi? Nax qurayın, naxa dostlar. Heç qanday variant yox, fakat yine naxa buladı. Naxa gəpləşə öyrəsdə. Gördüyünüz gibi dostlar, bir yan tarafınızda yine xanadallar yaşaydı, hocalıklar var. Bir yan tarafınız köçə, yola, bir de 300 metr, 200 metr yine
Bu ondan aşırı maşırla durgan yer yol şu. Yola yakın. 100 metre çıkmıyor. 100 metreden çıkmıyor yine. Xulas görünle özleriniz fallaştırıp lakin totuşuya zor. Köpçelik sonra burada Yengerik Tümenini yakın merkezine, yakın yerden cahib olsa ait ait təbii. Ne dostlar, en əsləm üçün şu cahibimiz. Ne okulamanda seyirciler, cahiyat əsləm, biznes əsləm, xulas özəriyizini planlarınızda qarab qılavar əsləm. Nəsə, bir an tərəfində indi yolunu görsəmiz, həmməyizə rəhmət, sağ olun, salamat olun, bizlərə abunə olub, like-ları basıb, kollab-kollab duyar əsləm.